Azərbaycan ordusunun keçirdiyi qisas əməliyyatından sonra Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində, o cümlədən dövlət sərhədində nisbi sakitlikdir. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Ordumuz tərəfindən qisas əməliyyatı davam etdirilə bilərmi? Suallarımızı hərbi ekspert Elxan Şıxəliyev cavablandırdı. Təbii ki, bu əməliyyatlar da hələ davam etdiriləcək. Nəyə görə? Çünki bizim Ermənistana dair qırmızı xətlərimiz ondan ibarət idi ki, qeyri-qanuni hərbi birləşmələr bölgədən çıxarılsın və cavabında onlar mesajı verdilər ki, qeyri-qanuni hərbi birləşmələrdə yalnız Ermənistandan gələnlər oradan çıxarılacaq. Dolayısıyla bölgədə qeyri-qanuni hərbi birləşmələr olması davam etdiriləcək. Olması davam etdiriləcək isə atılan adekvat adımlar bölgənin silahsızlaşdırılmasını təmin etməlidir. Birinci qisas əməliyyatının məqsədi odur. İkinci məqsəd isə Azərbaycanın torpaq bütövlüyünü təmin etmək. Yəni artıq Qarabağın ərazilərinin tamamilə nəzarətə götürülməsini həyata keçirmək silahsızlaşdırılmış halda. İlkin addımlar belə deyək, əslində bir sülhə məcbur etmə əməliyyatlarının da tərkib hissəsi kimi qiymətləndirilir. Növbəti mərhələdə Ermənistanın siyasi hərbi hakimiyyətindən biz cavab gözləyəcək ki, bu atılan addımlara qarşı qisas əməliyyatının qarşılığında bizim verdiyimiz o mesajlara, xüsusən də o Azərbaycan tərəfindən onlara təqdim edilən o 5 müddəalı şərtləri qəbul etmələrində bizə mesajlar verəcəklər və düşünürəm ki, bu məsələlər başlamışkən, xüsusən də qisas əməliyyatı çərçivəsində Azərbaycanın bu bölgəyə dair bütün iradları, istəkləri yerinə yetirilməlidir və görülən də odur ki, bu istiqamətdə də bu qisas əməliyyatının davam etdirilməsini biz gözləməliyik. Habelə Müdafiə Nazirliyindən o da bildirilib ki, əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Akif Şıxşərimli Elçin Əsəd, Yenilik Gündəlik Digi paylaşımı üçün.